Prezident İlham Əliyev və xanımı Mehriban Əliyeva Bakıda yeni otelin açılışını etdi. Paşinyan qərbə inteqrasiya yolunu seçsə, bu nələrə səbəb olacaq? O, Ermənistanla bağlı regionda yaranmış vəziyyəti dəyişə biləcəkmi? Politoloq Elçin Mirzəbəylinin Axaraza açıqlamasından xəbər tutacaqsınız. Trump'ın İran qərarı Bakıya milyardlar qazandırır. Bəs tətbiq edilən sanksiyalar İranla əlaqələrimizə necə təsir göstərəcək? Paşinyan həqiqətən mi Azərbaycana qorxaq deyib? Qısa müddətdə sosial şəbəkələri zəbt edən və hətta ciddi şəxslərin reaksiya verdiyi bəyanatın mənbəyi varmı? Bu xəbər haradan qaynaqlanır? Axaraz'ın araşdırmasında. Yeni nazirdən ilk addım. Şadlıq sarayları və restoranlarda yoxlamalar başladı. Bu və ya digər maraqlı xəbərləri Axaraz'da oxuya bilərsiniz.